Biz Laçın rayonundan məcburi köçkün, hal-hazırda 2-ci Qarabağ savaşında qazi olan Vüqar Mamedovun evindəyik. Bax, Vüqar Mamedov bura öz evi də deyil. Vüqar Mamedov başından zəhmət olmasa onu çat bacı. Başında böyük qəlpələr var. Bax, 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 başında qəlpələr var. Barmaqlarının ikisi kəsilmə üzrədir. Ayağında qəlpə var. Bax. Bax, ayaqlarında qəlpə var. Zəhmət olmasa belində göstər. Bizə də üzr istəyirəm. Bax. Bax. Belində qəlpələr var. Təəssüf olsun ki, təəssüf olsun ki, Laçın rayon qulağında qəlpə var. Bəli, bəli. Eşitmə qabiliyyətin itiribdir. Öz yaddaşsızlıq var. Talış döyüşlərində, yüksəkliyin döyüşlərində həyal iştirak edib. 8 nəfərlik hərbiçi ilə 6-sı şəhid olub. Bununla birgə bir nəfər də hərbiçi qazi olubdur. 4 gün neytralda qalıb, özündə olmayıb. Vüqar qardaşımdan Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Müdafiə Nazirliyinin Hərbi Hospitalı, Laçın rayon icra həkimiyyəti, Laçın rayonundan seçilmiş millət vəkili Mahir Abbaszadə maraqlanmır. Yoldaşı üzürsəm hamilədir. Vüqar bir iki günə, bir müddətdən sonra ata olacaq bir neçə aya, bir aya. İşsizlər, bax gördüyünüz belə bir şəraitdə, yəni bu da öz evləri deyil, acınacaqlı bir vəziyyətdə qalıblar. Deməli, təyinat vermirlər, əlilik təyinatı vermirlər. Gəncə göndərir Bakıya, Bakı göndərir Gəncəyə. Borc eləyirlər, xərc eləyirlər, gedirlər. Həkim deyir ki, git, çıx gedə bilə. Bəs bunun başında qəlpələr var. Bunun iki barmağı kəsilməlidir. Ailənin imkanı yoxdur. Düzdür mü bacı? Bəli, bəli. İşsizsiz. Vüqar evin tək oğludur. Bir anadır, bir özüdür. Atası vaxtsız vəfat edib. Məs məşhur Məhəbbət Kazımovun kəndindəndir. Xanımın isə hər ki valideyni rəhmətə gedir. Heç kimi yoxdur. Bir bacı tək qız budur, tək oğul budur. Bax, atıblar Azərbaycanın. Cənab prezidentimizə çox sağ olsun. Vüqara cəsur döyüşçü medalı ilə təltif edib. Yəni Vüqarın heç kim olmayıb, yaxın olmayıb, qohumu olmayıb ki, kimsə çıxa harasa bunun adını yazdıra. Sırf cənab prezident Vüqarın əməyini qiymətləndirib. Amma təəssüf olsun ki, belə bir döyüşçünü, belə bir qazini bax gətirib atıblar belə bir söyüq daxmaya kimin evinə sırf gediblər. Nə müalicəsi ilə maraqlanırlar, nə sosial vəziyyəti ilə maraqlanırlar, nə dolanışlığı ilə maraqlanırlar. Hətta mən Vüqardan soruşdum, maaş kartını belə kiməsə verib borc götürübmüş. Çox real bir vəziyyətdə, ağır bir real vəziyyətdə yaşayır. Əziz və dəyərli dostlar, mən bəzən tənqid edirəm, mənə deyirlər ki, sən qərəzli olsan. Valla mən qərəzli deyiləm. Görünən dağa da bələdçi ehtiyacı deyil. Vüqarın anası gedib deyib, bax karantindir. Bura baxmayaraq gedərəm, kimisə əyğın altını süpürərəm, silərəm, əyəqqabısını təmizləyərəm. Mən bir dənə balama kömək olsun. Bəs bu əməliyyat olunmalıdır. Bəs Vüqar gecələr yatmır. Ağrıları dözə bilmir. Ağrı kəsici ilə. Onu da bunun pulu yoxdursa. Bu hamilə qadın getsin, harda işləsin bunu saxlasın. Vüqara baxsın. Onun anası getsin, harda işləsin baxsın. İşləyən var evdə abacı. Xeyr, xeyr. Qaynanan işləyir. Bir dənə qaynanam da o da onun bunun qapısında çağırmaz. O da işi olanda olanda. Yəni döyüşdə olanda, mən döyüşdə olanda. Buradan Niftal müəllimə çox təşəkkür edirəm. Niftal müəllim, mən döyüşdə olanda evdə qaşqınçılıq düşmüşdü. Mən elə bir ki, evimiz pis vəziyyətə düşmüşdü. Bir yaralı olanda qospitalda olan deyirəm, biz acı idi. Döyüşdə olanda Niftal müəllimə mən çox təşəkkür edirəm. Niftal müəllim mənə çox kömək durdu. Bir kəlmə dedim ki, bacım bəs əmələdə düşməli idi. Evdə də belə deyək də pul para, maddiyyat yox idi. Ya qaşınçıda idilər, başqa yerdə. Heç bir yerdə qəbul eləmədi bizi. Biz də hara getdim məktəbə, məktəb qəbul eləmədi. Məktəbə bütün millət yığılırdı, məktəbə qalırdı, məktəb qəbul eləmirdi. Deyir, axırda mənim dedi ki, mən
Oğlum da oradadır. Mən harda qalaq bəbiz? Bir nəfərə təşəkkür edirik. Ondan sonra bizi məktəbdə qəbul eləmədi. Bizi idarəyə yığdı. Ədalət əmri var. Ədalət əmri var. Ədalət əmri təşəkkür bildirirəm. Burdan çox sağ ol, ədalət əmri. Bəs sənin niyə pensiya təyin eləmirlər? Bacı, nə deyirlər bu pensiya təyin eləmirlər? Hər birinə komissiyadan keçəndə hər birinə qospital göndərir. Qospital Gəncəyə göndər, Gəncə Bakıya göndər, Bakı Gəncəyə göndər. Neçə dəfə belə sizə həkim necə deyək üzr istəyirəm. Həkim sizə bir kimsə sizin cibinizdən pul qoyurmu ki, get Gəncəyə, get bax. Mən bu halımdan ondan gedib gəlirəm. Sadəcə o yalısın ki, bax əlim barmağımı rəngimə saldırmışam. Mən niyə rəngə saldım əlim barmağımı? Bunu pul alırlar səndən. Həkimlər də pul istəyirlər. Onu qoqraq, onu qoqraq et. Mən niyə hər bir şotumda ola? Mən gedib düşməliyəm rəngimə. Deyirəm rəngimə salınmalıdır əlim başım. Deyib bizə əmr ora verib, burdan bura, mən burdan bura heç nəyə biləm ki, yoxdur da, bura salamatdır. Burdan bura nəyirə mən rəngimə salım? Mən burdan bura salamatdır, onu hamı bilir ki, burdan bura salamatdır. Mən əsas əlimdir, rəngimə salmışam, oynaqda, barmağımın oynağında qəlpə qalıb, qatlaya bilmirəm. Kəsilməlidir. Bunun sümü yoxdur, bu kəsilməlidir. Bu barmağımın oynağında qəlpə qalıb, əlim belə vuranda bilinir. Aha. Bu əməliyyat olmalıdır. Əməliyyat cərrah lazımdır mənə, cərrah. Gəlib Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyinə maraqlanan olur. Heç kəs. Həkimlər gəlib bir maraqlanır ki, bizim burada bir qazimiz var. Hətta rəngimə sizdən pul almışlar o mənə. Əlbəttə ki, bəli. Həkim 15 manat. Yəni gəlib icra hakimiyyətinə bir maraqlanan olur. Bəlkə ərzağın var, yeməyin var, içməyin var. Sözün düzü, hospital heç qulağının eşitmədiyi. Mən deyirəm ki, deyirəm cənab pokoynu. Deyirəm cənab pokoynu, xahiş edirəm, mənim qulağım eşitmir. Mənim üstümə sığırtı tutulə, nəcimsən, səsin heç nə yox. Deyirəm, mən qulağım, mən hara göndərsən? Başında çərpələr var, elə bax. Bacı əsəbləşdim. Deyir, mənə görə yaralanmışsan sən. Sizə polkovnik deyir ki, mənə görə yaralanmışsan. Deyir, mənə görə yaralanmışsan. Mənə deyəcək, sən mənə görə yaralanmışsan. Mənə deyir, mən vurum onun çənəsini qıracaqdım. Mənim yolunu alım yoxdur. Mənim üzə baş qalmayıb. Mənə baş yoxdur. Psikoloji sarsıntısı var, travma alıb gücdür. Qulağının bir eşitmir. 4 gün neytralda qalır. 4 gün neytralda qalmışam. 4 gün neytralda komada qalmışam. 1 gün yarımda komada qalmışam. Mən baş gedirəm, mənə gəlir, mənə baş gedirəm, mənə sağlam yazıblar. Mən heç deyək, artıq, mənə düzgün yazsınlar o, diagnoz onu düzgün yazsınlar. Mən artıq heç istəmirəm ki, oraya yazsınlar ki, bunun boğulu başı düzgün yazsınlar, düzgün də baxsınlar bizi bilə. Bəs necə dolanırsan, müqadir, nətər yaşayırsan? Heç, nə mi? Qalmışsan hamilə qadın nümayəsində. Zəhmət olmasa, bilər, indi bax. Xanım, gəl bura, zəhmət olmasa. Bax, bir otaqdan ibarətdir, baba-baba gəlir. Və bu da bir yaxınım bunlara verib ki, müvəqqəti qalır. Bəli. Bax, keçin zəhmət olmasa. Bax, baba, indi zəhmət olmasa aç xala deyin ki. Aç. Valla, heç nə yoxdur. Köhnə xala deyinikdir, heç bir şey yoxdur. Bax, bax, yaşayış bunu, baba. 2 dənə çörək almışıq. Bax, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri, Aylaçın rayonu icra hakimiyyəti, zəng edirsiniz, mənə deyirsiniz ki, ay müəllim, çəkirsən, qardaş, soyuq otaqda belə bir şəraitdə ailə yaşayır və qazi yaşayır. O bizim uğrumuzda gedib canı fəda edib, neytralda qalıb 4 gün, yaralı-yaralı, bir gün yarım xamada qalıbdır. Ailə belə yaşayarmı? Belə bir vəziyyətdə mi yaşayarmı? Niyə bunun pensiyasını təyin eləmirsən? Niyə buna sənət vermirsən, bunun yaralanması vardır? Niyə bunu sağa sola çəkirsən? Heç olmasa onun hamilə qadından utanın. Heç olmasa onun o vəziyyətdə yaşayan ərindən utanın. Ayıbdır. Gəlin, bir ailə ilə maraqlanın. Bir ailə köyün. Xanım, nömrəniz neçədir? 050-368-86-09 368-86-09 Qazi qardaşımız Mamedov Vüqar İlqaroğlu Mamedov Vüqar İlqaroğlu Yəni Məmmədov yox, Mamedov Aysa, Laçın hansı kəndəndir? Sorman kəndəndir Məhbət Kəzmovu kəndəndir Təşəkkür edəm, dəyərli dostlar Və mən inanıram ki, siz öz dəstəyinizi əsirgəməyəcəksiniz